Noyabr ayında toy etmə istəyənlər azdır. Sosial şəbəkələrdə yayılan məlumatlara görə, hətta əvvəlcədən verilmiş bəzi sifarişlər ləğv edilir və ya məclisin məkanı dəyişdirilərək ya şəhər ətrafı ərazilərə və ya bölgələrə üz tutulur. Bakıda keçiriləcək COP29 tədbiri zamanı yaranacaq sıxlıqla əlaqədar bəzi şəxslər həmin ayda toy etmək istəmirlər. Çünki şəhərdə çoxlu sayda qonaq olduğundan insanlar toy keçirilən məkana gəlməkdə çətinlik çəkə bilərlər. Hətta sosial şəbəkələrdə vətəndaşlar iddia edirlər ki, restoranlar noyabrda olacaq toy sifarişlərini qəbul etmirlər. Restoran sahibləri isə toy sifarişlərinin qəbul edilməməsi ilə bağlı məlumatların doğru olmadığını bildirirlər. Rəsmi məlumat olmadığına görə yəni biz öz işimizə davam edirik. Yəni həmin ərəfiyə toylar da gəlir, müraciət edən olur və biz də eləyən varsa tuturuq. Onlar da bizdən soruşurlar ki, yəni o ərəfədə toy olmaya bilərmi? Yəni biz onlara başa salırıq ki, yəni ola bilər olsun, ancaq bizə hələ ki rəsmi məlumat verilməyibdir. Ona görə onlar da yazdırırlar günü. İndi o vaxta qədər də nə bilmirəm, yəqin ki, indidən məlumat verərdilər əgər elə bir şey olsa. Sahibkarlar qeyd edirlər ki, yayılan iddialar şayiədən başqa bir şey deyil. Tam rəsmi qayda olaraq məlumat verilməyib, amma şayiə olaraq belə deyilir. COP29-a görə noyabrın 5-dən 28-nə kimi toylar olmayacaq. Sahibkarlar onu da qeyd etdilər ki, noyabrda olan toylar ləğv edilərsə, digər aylarda yaranan sıxlıq səbəbindən qiymətlərdə 5-10 manat artım ola bilər. Fidan Əsədli, Yusif Kərimli, Zöhrab Şirinov, Xəzər Xəbər.